Assalamu alaykum, Allah bərəkət. Əziz və dəyərli məsəlönbazoy qardaşlarım, Şiəli tanımaq barəsində 197-ci videomuzdur. Şiə elmi, əhli, baxın görün, Həzrət Hüseyni necə tərif etməkdə hədd daşır. Tərif eləyir. <laughs> i̇mam Sadəqə aləyhissalam, bürük özdə uca dan ağlayım, çünki biz eşidirik sizin səsinizni. Şəxsən İmamı sən eşidir. Sağolla lazım. Sonra deyirlər ki, harda biz Allah təlaya aid olan sifətləri imamlara veririk. Hardı var bu? Subhanallah eləzib. Dinləyin dəyərlim səməanlar. Bu Allah təlaləyə aid olan sifətləri imamlara, insanlara vermək deyil, bəs nədir? Biz bilirik ki, hər bir şeyi hər yerdə eşidən, görən də uzoq böyük amma Allah Subhanahu təladır. Hər bir şeydən xəbərdar olan da Allah təladır. 7 qat göy, 7 qat yer üzündə, yerin dərinliklərində elə bir şey yoxdur ki, Allah təlalə ondan xəbərsiz oldur. Amma bunlar isə bu şeyləri imamlara aid edirlər. Bu marafət atmaq lazımdır ki, bu mənzilslərdə öz əzadlarının görür. Bir an təsəvvür elə bax biza baxır bu anda. Amma təsəvvür deyəndə ki, yəni, yəni bu anda, yəni təsəvvür etdirir yox ha, yəni sözü özü öz sözünü sonra dəyişir. Dir. Yəni təsəvvür et yox. Yəni üzü görür. Yəni hər bir şeydə, hər yerdə görən Allah Subhanahu alidir. Yəni Həzrət Hüseyn olsa, Həsən olsa, Həzrət Ali olsa, dünyasını dəyişiblər. Bunlar qəbr aləmindədilər olsun Allahı belədir. Mən sadiq buyurur. Buyurur ki, cəddim sən bir-bir sizin sözünüzü, halınızı, özünüzün halınızı müşahidə edir. Dünyanın hər yerində olur olsun. Əzadlarını görün. Dünyanın hər yerində olur olsun. Əzadlarını görün. Dünyanın hər yerində olur olsun. Əzadlarını görün. Allahu akbar. Lə iləh illallah.